Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Futaro küçəsində, yəni Sümbül deyilən əraziyə çox yaxın bir məsafədən, ümumi məhəllədən bağışlayın. Bir zalı və iki otağı olan, bax belə bir mənzil satılır. Qiyməti 22 min manatdır. Hal-hazırda otaqlardan birini görürsünüz. 5.5-in 5.5-adır. Otaqlar hündürdür, təmirlidir. Çox yaxınlıqda 9 və 11 nümrəli orta məktəblər var. Bundan başqa 2, 4, 5, 14 və 25 nümrəli marşrutlar da çox yaxınlıqdan keçir. Bura isə ikinci otaqdır. Bax, otaqları göstərirəm. Otaqlar hündürdür, təmirlidir, eyni ölçüdədir. Yəni 5.5-in 5.5-adır. İndisə zalına keçirəm. Zalın uzunluğu 8, eni isə 2.30-dur. Mənə ölçülər bu cür deyilib. Bax, bu zalını göstərirəm. Zalı da hündürdür. Bundan başqa bu mənzilin alt hissəsi badvalıdır, yəni bu mənzilə aiddir. Bura mətbəğidir. Bax, mətbəx bu cürdür, gördüyünüz vəziyyətdədir. Pəncərəsi də var. Qiyməti 22 min manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bundan başqa, deməli, hamamın 3-3-ədir, kolonka sistemidir. Ümumi deyil, adilin hamamı var. Hamamın yanında əldamıdır, o da 3-3-ədir. Bax, belə bir mənzilin qiyməti 22 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, otaqlar böyükdür, moşnudur. Bax, yenidən deməli, otaqlar arasında hətta qapı var. Qarşıda Sovet dövründən qalmış peçdir. Bax, belə bir mənzilin qiyməti 22 min manatdır. Qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Sizlərə uğurlar.